Mənə ömürlük şərəfimi də kəri, müəllimlik hüququna məhrum etmək istəyirlər. Hansı əsasla? Təhsil naziri lap bir abırçı gündədir. Təhsil naziri Emin Əmirullah, siz bilməsəsə. Siz orada təklif edin. Mən sizə bildirmək istəyirəm. Kəsin orada təklif edin. Kəsin, kəsin arxada. Rəhbəri Ceyran Əvəzqızı deyir ki, işlədiyi müəssisədə qanunsuzluqları işıqlandırdığı üçün şərlənib və işdən çıxarılıb. Bunun üçün də dəfələrlə təkbaşına etiraz aksiyası keçirib. Lakin hələ də işə bərpa olunmayıb. O günahkarların cəzalandırılmasını tələb edir. Bir ildən artıqdır ki, Siyəzən şəhəri İnteqrasiya Təlimli İnternat Tibli Gimnaziyanın direktor səlahiyyətlərini müvəqqəti icra edən Aynura Dadaşovadan davamlı olaraq Prezident İlham Əliyevə, bütün nazirlərə, ombudsmana, Milli Məclisin sədri sahibi xanıma, hamıya, bütün instansiyalara şikayət, davamlı şikayət etməyinə baxmayaraq, hələ də heç bir nəticə yoxdur. Bugün belə bir vaxtda mənim bura gəlməyimin səbəbi bu əlimdə tutarlı, dəlilli faktlarla olan çıxışım olacaq. İnanıram ki, Prezident İlham Əliyev bu diqqətlə, bütün nazirlər diqqətlə mənim hal-hazırda çıxışımı izləyir və inanıram ki, bu sübutların içində bu nəticə tapacaq. Bu da həmin məmurun sonu olacaq. Sizə mənim əlimdə əsaslı dəlilli faktlar olduğuna görə xalqımla bərabər Daxili İşlər Naziri Vilayət Eyvazov, Baş Prokuror Kamran Əliyev, Təhsil Naziri, inanıram ki, xüsusilə diqqət nəzərinə çatdırıram, Emin Əmrullayev nəzərinə çatdırıram. Baxın, bu möhtəşəm sima. Həmin məktəbin direktoru bir ildən artıqdır ki, bu direktor Aynurə Dadaşova sifarişli oyunların, əli çirkin sifarişli oyunların içindədir. Həmin Aynurə Dadaşova Siyəzən rayon polis şöbəsinin rəisi Valik Vəlimətovla, Siyəzən rayon prokuroru Ramil Əliyevlə, Siyəzən rayon məhkəməsinin sədri Bəylər Ələkbərovla sifarişli oyunlar yerinə yetirirlər. Mənim əleyhimə, mənim günahsız olduğumu mən sübut bu sübut edəcəyəm. Çünki Aynurə Dadaşova həmin bu Valik Vəlimətov Siyəzən rayon prokuroru Ramil Əliyevlə Siyəzən rayon məhkəməsi Bəylər Ələkbərovla mənə qarşı çirkin planlar yerinə yetirirlər. 30 oktyabr 2020-ci il tarixli qərarından bunların qurduğu qurma oyunla hansı qanunda yazılıb ki, polis şöbəsinin qərarı ilə məni 157-ci maddə ilə işdən azad edilsin. Siyəzən rayon polis şöbəsinin qərarı ilə müəllimi necə azad etmək olar? Hələ də mübahisələndirilən qərardır, təsdiqlənməyən qərardır. Baxın, Siyəzən rayon polis şöbəsinin qərarı. Bu da onu göstərir ki, Siyəzən rayon polis şöbəsinin rəisi Valik Vəlimətov Aynurə Dadaşovanın sifarişlərini yerinə yetirir. Mənim evimə də polis basqınını təşkil edən Siyəzən rayon polis şöbəsinin rəisi Valik Vəlimətov və Aynurə Dadaşovadır. Qanunsuzluqlar nədən ibarətdir? Dövlət əmlakını mənimsəməm, saxta diplomlu müəllimləri yüksək dərs saatları təmin etmə, diaqnostik qiymətlərini zəif nəticə göstərən müəllim yüksək dərs saatlarına təmin etmə, özünə mənimsəmə, uşaqların məktəb xarici görünüşündən gözəl görünə bilər, amma içərisi çirkin oyunlarla ibarətdir. Aynurə Dadaşova dövləti aldadır, dövlətin əmlakını mənimsəyir, dövlətin üzərindən oyun oynayır. Mən və digər müəllim buna qarşı riyaziyyat müəllim, 20 il riyaziyyat müəllim etiraz etdiyim üçün bizi gözüm çıxdıya salıb. Kollektivi də susturub və bildirir ki, Ceyran müəllim və digər etiraz edən müəllimlərin gündə salarıq. Səsinizi kəsin. Baş prokurorluqda, Daxili İşlər Nazirliyində, həmçinin Təhsil Nazirliyində bu məsələni gizlədən qüvvələr var. 4 dekabrda evimə polis basqınını mən Daxili İşlər Nazirliyinin disk şəklində göndərmişəm. Bütün video, Daxili İşlər Nazirliyinin saytına videolar göndərirəm. Vilayət Eyvazovdan onda gizlədən qüvvələr var. Mənə ayın 5-i dekabrda Amaliyyə xanım düz 42 dəqiqə mənə telefonda zəng elədi. Mənimlə danışdı. Məsələ nədir? Mən izahat şəklində mənə bildir ki, məktubu göndər Daxili İşlər Nazirliyinə. Həmin video materialları da, qurma oyunlarının video materiallarını da, mənə qarşı ondan qurma oyunların video materiallarını da, polis basqınını da mən Daxili İşlər Nazirliyinə göndərdim.
Orada Ruslan təhqiqatçı mənə zəng elədi. Bildirdi ki, bunu düzgün araşdıracaq. Düzgün araşdırmaq. Gör noyabrdan, dekabrdan bu iş gedir, hələ bir mənə nəticəsi açıqlanmayıb. Mənə Daxili İşlər Nazirinə Anar Mir Həşimov standart qeyri-obyektiv, mənə qeyri-obyektiv səthi yanaşılan məktublar göndərir. 157 maddi Siyəzən rayon prokuroruna göndərir. Siyəzən rayon prokuroru mənə rəsmi cavab göndərmir. Göndərmədən tez tələsik Siyəzən rayon məhkəməsinə göndəriblər. Qanunsuz vətəndaşın şikayət hüququna məhrum etmək istəyirlər. Nəyə əsasən? Hansı qanunda yazılı 157-ci maddə ilə Siyəzən rayon polis şöbəsinin qərarı ilə təsdiqlənməyən, hələ də mübahisələndirilən qərarı ilə müəlliməni işdən çıxarsınlar. Baş prokurorluqda gizlədən qüvvələr, bu Kamran Əliyevdən gizlədən qüvvələr, Natiq Abdullayev, ambusman aparatından gizlədən qüvvələr, Aydın Səfxanlı, mənə qeyri-obyektiv araşdırma aparıb, mənə qeyri-obyektiv səthi, bilmirəm kiminsə və nəyinsə xatirinə mənə qeyri-səthi məlumatlar verirlər. Xahiş edirəm bunun mənə cavabını mənə açıqlasınlar. Prezident İlham Əliyev, sizdən xahiş edirəm. Daxili İşlər Naziri Vilayət Eyvazov, sizə xüsusi rəğbətim var. Ümumiyyətlə, mənim övladlarım sizə məni evdən yola salanda onlar bildirdilər ki, ana, biz inanırıq, Vilayət Eyvazov sizə müsbət cavab edəcək. Bizim pozulmuş hüquqlarımı bərpa edəcək. Polis baskını mənim ailəmə, mənim şəxsi mülkiyyətimə, mənim şərəfimə, mənim uşaqlarımın ləyaqətinə, şərəf və ləyaqətinə, nüfuzuna aşağı salın. Ən böyük bağışlanılmaz təhqirdir, rüsvayçılıqdır. Bu şərəfli polis işinə də ləkədir. Həmçinin qanunlarımıza ləkədir. Demokratiya Respublikada, hansı qanunda yazılır ki, Demokratiya Respublikada polis heç bir əsas olmadan qanunsuz vətəndaşın evini baskın etsin. Hansı əsaslarla? Şakir bəy, Şakir müəllim, orada Rəhmin Zeynalov. Bu xanım Siyəzən rayon polis şöbəsində inzibati işlər açmaqda... Zəhmət olmasa, keçin. İnzibati işlər açmaqdan. Məni artıq Guinness rekordlar kitabına düşdü. Zəhmət olmasa, keçin. Aynırı dadaş onun üzərində. Aynırı dadaş onun üzərində. Nə deməkdir bu? İnzibati işlər nəyə əsasən mənim üçün açır? Hələ də bir şeyə nail olmaq ümidi ilə mənə qarşı cəza vermək istəyir. Sifarişli oyunlara son qoymaq lazımdır. Sizdən xahiş edirəm. Bu xanımın öz başlarına son qoyma lazımdır. Siyəzən rayon məhkəməsinin sədri Bəylər Ələkvərov, Aynurə Dadaşov sifarişli qərarlarını yerinə yetirir. Siyəzən rayon polis şöbəsi rəisi Valik Vəlimətov 2016-cı ildən rayonumuza gələndən rayonumuza narkomaniya başalır gedir. Kriminal cinayətkarlı başalır gedir. Sifarişli oyunlar başalır gedir. Bu hansı məmurun varidatı maraq xatirinə Valik Vəlimətov onlara rəhbərlik edir, onların sifarişlərini, məhz bu sifarişin nəticəsidir ki, mənim evimə də polis baskını göndərən Valik Vəlimətovdur. Aynur Dadaşovun sifarişi ilə mənim evimə hücumuz polis baskını göndərən Şakir Rəhmin Zeynalov münasib oğlu mənim evimə polis baskını ediblər. Mənim şəxsi mülkiyyətimə ordersiz, qanunsuz, əsasız məni zor gücünə Siyəzən rayon polis şöbəsinə aparıb. Orada Siyəzən rayon məhkəməsinə aparıb. Ən ağır cəzayı vermək istəyirlər. Məni ömürlük şərəfimi ləkəliyib, müəllimlik hüququna məhrum etmək istəyirlər. Hansı əsasdan? Təhsil nazirlər bir abırçı gündədir. Təhsil nazirlər emin əmin olayız. Siz bilməsəsə, mən sizə bildirmək. Kesin orada təşdiş edin. Kesin arxada. Riyaziyyat müəllimin sizə şikayətlər edir. Orada onu malalayan, onun eyblərini örtbası edən, bu işin sifarişi işlərin içində olan Firudin Qurbanov, Eşqi Bağırov, İnternatlar Şöbəsinin sədri Mərahət Hacıyeva, Aydın Əliyev, Nigar Əliyeva, həmçinin Həbib adlı şəxsdir, mən siyahını da uzada bilərəm. Bunlar Aynurə Dadaşovanın oyunlarının içindədir. Sizdən xahiş edirəm. Sizdən xahiş edirəm, artıq bu işə son qoymaq lazımdır. Mənim müəllimlik şərəfli hüququmu mənim əlimdən almaq istəyirlər. Polis baskını kimlərin əli var? Aynurə Dadaşovadan tutmuş. Bu baskını təşkil edən Valik Vəlimətov tutmuş. Hamı cəzasını alsın. Sizdən xahiş edirəm, mən inanıram. Prezident İlham Əliyev. İnanıram ki, diqqət mərkəzində saxlayacaq. Daxili İşlər Nazirliyi isə məlumat yayaraq bildirib ki, rəhbəri Ceyran Əvəz qızının polis əməkdaşları haqqında dedikləri əsasızdır və o işlədiyi müəssisədə şagirdi vurduğu üçün işdən çıxarılıb.